Azərbaycan yaxın zamanda Serbiya'ya qaz nəql edəcək. Ölkələrimiz arasında dostluq, diplomatik və siyasi əlaqələr hər zaman yüksək səviyyədə olub. İndiyədək iki ölkə arasında 44 sənəd imzalanmışdı. Prezident İlham Əliyevin son səfərində isə daha 7 sənədin imzalanması bu əlaqələrin artan xətt üzrə inkişafının xəbər verir. Sənədlər içində prospektiv vəd edən isə hazırda inşası davam edən Balqanistan-Serbiya interkonnektorudur. Bu layihə bitəndən sonra Azərbaycan qazının Serbiya nəql edilməsi mümkün olacaq. Azərbaycanın e, Tanar layihəsi ilə ixrac etdiyi qazın böyük bir hissəsi Balkan regionuna çatır və Balkan regionunda dağılır və tap xətti ilə oradan da İtaliyaya doğru e, dağıtımı həyata keçirilir. Və Azərbaycan bu e, tap strategiyası ilə belə deyək, tap qaz kəməri ilə e, Balkan ərazisindəki olan bir neçə ölkənin e, həm təbii qazdan olan e, ehtiyacı qarşılığır. Həmçinin həmin ölkələr müəyyən mənada iqtisadi cəhətdən Azərbaycanla həm də aşağı hala düşmüş olurlar belə də. Və bir fakta nəzərinizə çatdığım ki, bu ölkələrin bir çoxunun ümumiyyətlə qaz paylağı strukturu da yoxdur. Belə bir holda Azərbaycan hansı ölkələrdə ki, qaz paylağı strukturu yoxdur, o ölkələrdə həm də investisiya qoyaraq, infra, infrastruktur layihələrində iştirak edərək, həmçinin həmin ölkələrdə vacib, əhəmiyyətli infrastrukturun da sahibi və ya payçısı olur. Məsələn bunlara misal kimi Çernogoriya, Albaniya, Xorvatiya, Serbiya nərəsində bir səsini göstərmək olar ki, Azərbaycan həmən ərazilərdə həm də qaz paylağı şəbəkənin infrastrukturunun qurulmasında da iştirak edəcək. Deyək ki, bunda böyük ehtimal Sokal, Dövlət neft şirkəti və başqa Azərbaycan şirkətləri iştirak edəcəklər. Ölkə başçısının son Serbiya səfəri ölkələrimiz arasında diplomatik münasibətlərinin qurulmasının 25-ci il dönümünün qeyd olunduğu vaxtda olması təsadüfi deyil. Səfərin məqsədi ölkələrin biz arasında yüksək səviyyədə olan əlaqələrin daha da inkişafına və qarşılıqlı maraq doğuran sahələrdə əməkdaşlığın gücləndirilməsinə töhfə verməkdir. Ölkələrimiz arasında diplomatik münasibətlər 1997-ci ilin avqustun 21-də qurulub və o gündən Azərbaycan ilə Serbiya arasında siyasi dialoq daim yüksək səviyyədə olub. Azərbaycan və Serbiya münasibətləri inkişaf etməsi üçün cənab prezidentinə mətbuat konfransına qeyd etdiyimi, artıq xüsusi gündəlik formalaşdırılıbdı. Bu gündəlik nəticəsində ilkin olaraq ilin sonuna qədər Ser Serbiya prezidentinin Azərbaycan səfəri baş tuta bilər. Növbəti idisə cənab prezident İlham Əliyev növbəti dəfə Serbiya səfər edəcəkdir. Göründüyü kimi Azərbaycan öz beynəlxalq layihələrini uğurla həyata keçirir. Azərbaycan Avropa enerji təhlükəsizliyi ilə çox mühüm və vacib rol oynayır. Azərbaycan Avropadakı E, partnyorlarını və tərəfdaşlarının sayına artırır. Bütün bunlarla yanaşı Azərbaycan e, öz e, dostlarını da e, və güvənli, etibarlı tərəfdaşlarını da artırmış olur. Dostluq münasibətləri və strateji tərəfdaşlıq haqqında bəyanat və 2018-ci ildə imzalanmış strateji tərəfdaşlıq üzrə birgə fəaliyyət planı xüsusi əhəmiyyət daşıyır. Hər iki sənəddə keçmiş Qarabağ münaqişəsinin beynəlxalq hüququn ümumtənilmiş prinsip və normalarına, BMT Təhlükəsiz Şurasının müvafiq qətnamələri və adətin qərarlarına uyğun olaraq Azərbaycan Respublikasının suverenliyi, ərazi bütövlüyü və sərhədlərinin toxunulmazlığı Serbiya tərəfindən qeyd şərtsiz tanınır. Bu isə öz növbəsində Azərbaycanın da Serbiyanın suverenliyini və ərazi bütövlüyünü dəstəkləməsinə zəmindir. Dövlətimiz Kosovonun müstəqilliyini tanımır və bütün beynəlxalq müstəvilərdə bu mövqe ilə çıxış edir.